Qamətdar bir gündür. Prezidentin and içmə mərasimi baş tutdu və bundan dərhal sonra da konstitusiya müvafiq maddələrinə əsasən hökumət buraxıldı. Və maraqlıdır ki, cəmiyyətdə artıq belə bir fikirlər səslənir. Mən baxıram sosial şəbəkələrdəki kimlər yeni hökumətdə təmsil olunacaq, kimlər təmsil olunmayacaq. Ümumiyyətlə, bu dəyişikliklər nəyəsə dəyişəcək mi? Əgər olacaqsa, baş tutacaqsa. Yəni, prezident seçkilərindən sonra hakimiyyət nümayəndələrinin istefa verilməsi bu prosedurun tələbidir. Və müəyyən dəyişikliklər ola da bilər, yəni kadr işində olmaya da bilər. Az olmasa ehtimal daha çoxdur, yəni birinci nəfərin dəyişib, əksəriyyətin yerində qalması ehtimal daha çoxdur. Ancaq istənilən halda ayrı-ayrı kadrların dəyişməsi heç bir ciddi dəyişikliyə gətirib çıxara bilməz. Bunu biz həm təcrübədən bilirik, son illərin, son 10 illiklərdə keçirilən seçkilərdən sonra baş verən dəyişikliklərin prosesə təsir edib etməməsini müşahidə eləmək imkanımız olub. Heç zaman ciddi bir dəyişiklik olmayıbdır, yəni mahiyyət üzrə dəyişiklik olmayıb. Çünki hakimiyyətin mahiyyəti dəyişməyib, hakimiyyətin məramları dəyişməyib. Ona görə ayrı-ayrı kadrların dəyişməsinin də hansısa bir dəyişikliyə gətirəcəyinə inanmağa heç bir əsas yoxdur. Yəni ki, heç bir şey dəyişməyəcək, yaxşı bir şey gözləməyəcək. Yəni, hər zamanki tezisimizi təkrar edək ki, biz yaxşı dəyişikliklərin olmasını istəyirik. Amma təhlil ediriksə, gerçəkliyə əsasən təhlil etməliyik də. Yəni, sadə bir şey yada salaq ki, təxminən son 10 ildə nə qədər kadr dəyişikləri baş verdi. Bir çox oliqarxlar, demək olar ki, əksəriyyətli sıradan çıxarıldı. Xüsusi imtiyazları olan nazirlər kənarlaşdırıldı. Yeni şəxslər gəldi, aralarında cavanlar var idi, adları hər hansı bir qalmaqalda çəkilməmiş şəxslər var idi. Köklü bir dəyişiklik oldu mu ölkəni idarə etməsində? Korrupsiyadan qalxdı mı, rüşvət oğurluqlardan qalxdı mı? Məhkəmələr müstəqil fəaliyyət göstərməyə, gerçək iş aparmağa başladılar mı? İnsan hüquqlarının pozulmasına son qoyuldu mu? Təəssüf ki, bu sualların heç birinə bizim müsbət cavab verməyə imkanımız yoxdur. Yəni, hətta 3-4 il əvvəl çoxsaylı həbslər həyata keçirildi, yadınızdadır. Nazirlər, nazir müavinləri, komitə sədirləri, komitə sədir müavinləri, icra başçıları elə bir dalga keçdi. Və o zaman cəmiyyətdə daha çox gözlənti yaranmışdı ki, bu həbslərin, bu rüşvətxorların cəzalandırılmasından sonra hansısa bir müsbət dönəm başlaya bilər. Amma təəssüf ki, bir dəyişiklik olmadı. Və indiki mərhələdə də hər hansı bir ciddi dəyişikliyin olacağına inanmaq çətin, təəssüf ki. Ancaq təbii ki, bir daha təkrar edirəm ki, mən də cəmiyyətimizin tam əksəriyyət kimi istəyərdim ki, Azərbaycanda köklü dəyişikliklər başlansın, özü də köklü müsbət dəyişikliklər başlansın. Ölkədə azadlıqlar bərqərar olsun, sözdə yox, gerçək islahatlar aparılsın. Həm xalqın dolanışığı, sosial həyat səviyyəsi yüksəlsin, həm də ki, ölkədə haqq-ədalət bərqərar olmağa başlasın. Amma çox təəssüf ki, buna inanmaq üçün heç bir əsas yoxdur, argument yoxdur. İsa bəy, bir məsələyə də toxunmaq istəyirəm. Deməli, bu verilən informasiyada xatırlatma kimi verilibdir ki, Konstitusiyanın 122-ci maddəsində qeyd edilir ki, başnazir, onun müavinləri, nazirlər, digər mərkəzi icra hakimiyyəti orqanlarının rəhbərləri heç bir başqa seçkili və ya təyinatlı vəzifə tuta, elmi, pedagoji və yaradıcılıq fəaliyyətindən başqa heç bir sahibkarlıq, komersiya və digər ödənişli fəaliyyətlə məşğul ola vəzifə maaşından, ha belə elmi, pedagoji və yaradıcılıq fəaliyyətinə görə aldığı vəsaitdən başqa məvacib ala bilməz. Bu qanunlar ümumiyyətlə kimin üçündür, mən bilmirəm, başa düşə bilmirəm sadəcə. Bu qanunlar elə görünür onun üçündür ki, vaxtaşırı hakimiyyət özü bunları xatırlatsın, bunu ölkənin müasir qaydalara əsasən azadlığa, demokratiya uyğun şəkildə, beynəlxalq standartlara uyğun şəkildə apardığına bir növ əlavə argument kimi təqdim etsin və beynəlxalq birlikdə Azərbaycanda monitoring aparanlar da bunları həmişə fəxrlə qeyd edirlər ki, filan qanunda filan müsbət dəyişiklik edildi və s. Yalnız bu görüntü üçündür, görüntüyə xidmət edir. Mən yəni hər zaman
məsələlərə təmkinli yanaşmağın tərəfdarı olmuşam, indi eləyəm. Və əsnə qalsa, bu da daimi diskusiyalardan biridir ki, əgər qanunlara əməl olunmursa, onların yaxşı olub-olmamasının bir fərqi varmı? Belə bir fəlsəfiyə yaxın sual olur. Varsa, yoxsa, fərqi yoxsa? Bir çoxları deyirlər ki, işləməyən qanun nəyə lazımdır, gerçək həyatda tədbiq olmayan qanunun nə faydası var? Ancaq mən o cür fikirləşmirəm. Mən hesab edirəm ki, hətta işləməyən qanunda yaxşı olsa daha yaxşıdır, nəinki pis qanun olsun. Çünki qanunda hansısa bir şey yazılıbsa, cəmiyyətin imkanı var ki, ona əməl olunmasını tələb etsin. Yəni, o dediyiniz müddəaları bizim hər birimizin, vətəndaş kimi də, ictimai siyasi fəaliyyətlə məşğul olan şəxs kimi də, jurnalist kimi də imkanımız var ki, deyək ki, bax, bunu bura yazmışsan və bunu özün tədbiq eləmişsən, qanunda olmasına çalışmışsan, indi onu əməllə. Bunu tələb eləmək imkanımız və haqqımız var. Bu, özü də müsbət bir şeydir. Amma təəssüf ki, o qanunların əksəriyyəti o vəziyyətdə qalır da. Səhv eləmirəmsə, 2007-ci ildə, neçənci ildə əmlakın bəyan edilməsi haqqında da bir qanun əlavə edilib. Deklarasiya. Bəli, gəlir deklarasiyası, əmlak deklarasiyası. Qanunlarımıza əlavə olunubdur. Səhv etmirəmsə, 2007-dən var. Ancaq bugünə qədər də o müddəa işləmir. İşləmir. Halbuki o işləsə, nə qədər gerçəklər ortaya çıxar və ona görə də mən də hesab edirəm ki, o heç olmasa o qanun o şəkildə yazılması olmasının bir müsbət cəhəti var ki, bunun işləməsini tələb eləmək imkanı yaranır bizdə. O baxımdan mən də tələb edirəm ki, bəli, o qanun varsa əməl olunsun ona. O qanunun müddəası varsa o müddəa işləsin və gerçək həyata tədbiq olunsun. Ümumiyyətlə, İsa bəy, bir çox hallarda elə iqtisadçılar da bu məsələnin üzərində dayanırlar ki, gəlir deklarasiyasının işləməməyinin səbəbi qanundan kənar mülkiyyətə sahib olmaqdır ki, məmurlar bunu istəmirlər və təklif də eləyirlər ki, məsələn, Natiq Cəfərli təklif eləyir ki, mütləq şəkildə bunlar legallaşdırılmalıdır. Yəni, nə qədər qanunsuz şəkildə bunlar gizlədiblərsə, uğurluyublarsa, korrupsiya şəklində, rüşvət şəklində cəmiyyətdən çəkiblərsə, hər bir halda bunların əlində olanlar legallaşdırılmalıdır ki, xaricdə aparıb yerləşdirməsinlər, məsələn, Azərbaycan sərvətlərini xaricə daşımasınlar, ölkədə legallaşdırılsın və bundan istifadə olunsun. Bu fikrə münasibətiniz necədir? Fikir kimi normal bir fikirdir və bir qədər əvvəl mənim dediyim fikirlərin elə bil ki, fikirlərə dəstək olan fikirdir. Amma mən bir söz deyim ki, axı, faktiki olaraq o gəlirlər rəsmən bəyan edilməsə də müəyyən mənada legallaşıb. Yəni, hərdən bir görürsünüz. Hansısa naziri icra başlığını həbs edirlər və məlum olur ki, bəzilərinin 100 milyonlarından, bəzilərinin 10 milyonlarından əmlakı ortaya çıxır, gəlirləri ortaya çıxır. Yaxud da hansısa bir yüksək vəzifəli şəxs durur məhkəmədə ifadə verir ki, bəs Milli Təhlükəsizlik Nazirliyi filancı ildə mənim 3 milyonumu aldı, 5 milyonumu aldı. Və bir soruşan da olmur ki, axı sən bir məmursan da, lap yüksək vəzifə tutsan da məmursan. Və nə qədər yüksək maaş alsan da, o maaş sənin yaxşı səviyyədə yaşamağa kifayət edə bilər. Ancaq sənin milyonlarla, 10 milyonlarla, 100 milyonlarla sərvət toplamağa imkan vermir ki, o sənin o vəzifən, o aldığın maaş. Yəni, sözümün canı odur ki, o hakimiyyət nümayəndələrinin əmlakının legallaşması müəyyən ölçüdə olubdur, ortaya çıxıbdır. Və cəmiyyət də buna təcrüblənibdir, amma hakimiyyət heç bir şəkildə, hətta o adamları vəzifədən çıxartsa da, hətta bəzilərini həbs eləsə də, onları məhz o sərvət toplamağa, rüşvət yığmağa görə itham eləməyiblər də bir çox hallarda. Elə başqa məsələləri qoşub düzüblər, yaxud 100 milyonlarla rüşvət alan şəxsin hansısa xırdapara bir rüşvət əməlini ortaya çıxarıb, onu qabardıblar. Ona görə də hələlik hakimiyyətin siyasi mahiyyəti dəyişməsə, ölkədə qanunlar gerçək olaraq işləməyə başlamasa, bunlar göründüyü kimi kifayət eləmir. Bir məqam da var, siz ona toxundunuz, kiçik. Yəni, elə olur ki, məsələn, belə bir məlumat verirlər ki, bilirsiniz, bunların bu cür uğurluqlarından
hakimiyyətin xəbəri yoxdur, gözləri hakimiyyətdə deyillər və bunlardan xəbərləri yoxdur. Amma biz məlumatla, xəbərlə işlədiyimiz üçün mən bilirəm ki, dəqiq, hər hansı bir məmur haqqında mən açıq şəkildə məlumatlar toplaya bilmərəm. Mümkün deyil. Deməli, bu məlumatlar hansısa bir kanal vasitəsi ilə açıqlanır, bir nəfərin əli ilə mətbuata çıxarılır, mətbuata, sosial şəbəkələrə çıxarılır və bunları biz dönə-dönə görürük ki, məsələn, kimisə haqqında əvvəlcə o cür qara piyar işlənilir, sərvətləri, varı dövləti yeri gəlmişkən, Əvəz bəy tutulanda da onun haqqında baş prokurorluğun yaydığı bir saxta ittiham aktı var idi, ittiham var idi və bir çox saytlar yazdılar ki, Əvəz Zeynallının sərvətləri necə toplanıbdır. Siz təsəvvür edin ki, məsələn, məmurlarda ola bilər də, yəni Əvəz Zeynallı jurnalisti, onun nə sərvəti ola bilər ki, bizdən başqa. Və çox maraqlıdır ki, məsələn, bu məlumatlar yayılır. Və sual yaranır ki, necə olur ki, bu məlumatları yayan tərəflər bilirlər də? Yəni ki, əgər bu günləri Səlim Müslümovun varidatı, sərvətləri açıqlanırsa və yaxud da Əli Həsənovun Bildizdə Nərmanov rayonunda yarım saat Əvəz bəy oxudu, qutara bilmirdi. Məsələn, o yayımlanırsa, deməli, hakimiyyətin özü bilir də içində hansı məmurların nə qədər varidatı, sərvəti var. Yəni, bu vaxtda məlumatları tam olaraq var. Hakimiyyətin məlumatı maksimumdur. Hakimiyyət öz kadrlarının, hər birinin əməllərini bilir. Eyni zamanda zaman-zaman hakimiyyətin içində bəziləri rəsmi, bəziləri qeyri-rəsmi şəkildə məmurların mülkiyyəti barədə informasiya arayışları hazırlayıb hakimiyyətin ən yüksək səviyyəsinə təqdim edirlər. Ki, bax, bu filan kəsin filan qədər sərvətləri var. Onların da qiymətləndirmə imkanı var ki, bu sərvətlərin hansı hissəsindən bizim xəbərimiz var, hansı hissəsindən indiyə qədər məsəl üçün məlumatımız yoxdur. O məlumatlar hakimiyyətdə var. O məlumatların zaman-zaman müəyyən hissəsinin ortalığa çıxması bir növ media müəyyən strukturlarına o informasiyanın sızdırılması çox nadir hallarda hakimiyyətin bilavasitə öz tərəfindən həyata keçirilir. Adətən o məlumatları rəqəbət aparan qüvvələr ortaya çıxardırlar. Çünki hakimiyyət kifayət qədər yəni ziddiyyətli qruplardan tərtib olunub, xüsusən əvvəlki illər tam elə idi və bir-birlərinə qarşı rəqəbət aparırlar, bir-birinin vəzifələrinə, imkanlarına, imtiyazlarına iddia edirlər açıq və gizli şəkildə. Və vəzifəyə gəlmək istəyənlər var o yaxın ətrafında hakimiyyətin, o strukturlarında və onlar bir-birlərinin məlumatlarını ifşa eləməyə maraq duyurlar. Yəni, elə bil ki, düşünürlər ki, o ifşa olunduqca həmin şəxslər, cəmiyyətdə o şəxslərə qarşı narazılıq artdıqca hakimiyyət də həmin şəxsi uzaqlaşdırıb, bunları ora təyin eləyə bilər və s. belə gözləntilər var. Eyni zamanda dediyimiz elə məlumatlara diqqət eləsək ki, uzağa getməyik, götürək Əvəz Zeynallı. Yəni, vəkillər mən diqqətini izləyirəm o prosesi. Açıq aydın yazırlar ki, yəni bu adam vəzifəli şəxs deyil ki, ona bu rüşvət müddəaları və s. tədbiq eləmək qanuni olsun. Bu qanuni deyil. Və üstəlik də ki, bir uydurma, bir qoşub düşübdər ki, 8000 güyə kimdənsə alıbdır əvvəz. Şahid yoxdur, heç bir sübut yoxdur. Sübut yoxdur, şahid yoxdur. Və onun üçün də prokuror 10 il istədi Əvəz bəy, eləsə. 10 il. Və eyni günlərdə də elə adını çəkdiyi kim idi? Səlim Müslümov. Məsələsi ortalığa çıxdı ki, ona şərti cəza verildi. Və uzun müddət, 1 il, 2 ay həbsdə olub, amma qalanını evdən gəldi. 10 milyonlarla yeyinci sübut yani. Olunan şəxsə şərti verirlər və heç bir şəkildə sübut olunmayan, sübut hətta sübut olunsa belə, cinayət tərkibinə çevrilməyən bir hadisəyə görə bir jurnalistə 10 il iş istəyirlər. Yəni, yeri gəlmişkən elə gərək məhkəmədə Əvəz Zeynalını azad edib, ondan üzr istəyib, bu məsələyə xitam versinlər. Yəni, qanuni dövlətdən gedir söhbət. Üzr istəmək və xitam vermək inandırıcı olmasa da, heç olmasa öz yanaşmalarından nəticə çıxardıb, ən azı şərti şəkildə bu məsələni yekunlaşdırıb, bir təhər qutarsınlar bu, əl çəksinlər jurnalistlərindən və söhbət təkcə Əvəz bəydən də getmir. Son mərhələdə həbs olunanların əksəriyyəti jurnalistlərdilər. Cavan-cavan istedadlı uşaqlardılar, gənclərdilər, gənc xanımlardılar.
əməllərində inzibati xəta var, yoxsa yox, bilmirəm. Varsa da o, yəni bu cür gürültülü məhkəmə işlərinə, ittihamlara uyğun məsələlər deyil. Ancaq hesab edən ki, o inzibati xətalar da yoxdur. Xırdaparan məsələlərə görə bu gənclərə, jurnalistlərə bu qədər əzab-əziyyət vermək, onların yaxınlarını, ailələrini, cəmiyyəti bu qədər gərginlikdə saxlamağın nə məntiqi ola bilər? Yəni, bu məsələlər hamısı bir-birinə bağlıdır və təbii ki, biz həm də bu uydurma ittihamlara son qoyulması üçün, jurnalistlərin, ictimai fəalların, vətəndaş cəmiyyəti nümayəndələrinin, siyasi partiya nümayəndələrinin bu cür uydurma ittihamlarla saxlanmasına, həbs cəzasına məruz qalmasına son qoyulmasını tələb edirik və hesab edirik ki, buna tam şəkildə bizim haqqımız var. Ümumiyyətlə, biz bir məqama da ümumiyyətlə yaddan çıxardırıq hesab edirik. Məsələn, kimlər həbs olunmalıdır? İctimai təhlükə yaradan adamlar deyilmi? İctimai təhlükə yaradırsa adamın əməlində, cinayətində elə bir hal mövcuddursa, o zaman onu həbs eləyə bilərlər. Deyil mi? Bəs bu jurnalistlər nə ictimai təhlükə yarada bilərlər ki, məsələn, onlar...